Benjamin Franklin deyib ki, evlənməzdən öncə gözlərinizi dörd açın, evlənəndən sonra isə yumun. Qonağım Azərbaycan Respublikasının xalq artisti, hər kəsin sevimlisi Ofeliya Sənanidir. Ofeliya xanım, xoş gördük sizi. Çox sağ olun. Necəsiniz? Təşəkkür, yaxşıyam. Xoşbəxtlik bir-biri üçün yanmaq əsas budur. Heç vaxtı mübahisəmiz olmuyor. Mən onun bir kəlməsindən başa düşürdüm ki, o nə demək istəyir. Bir hönkürdü gəldi mənə, bir ağladım. Deyən ki, o bir gün, bir saat yadımdan çıxır. Bugün sanki əksinə olub, qızlarımız ailə qurandan sonra gözlərini başlayırlar dörd açıb, qüsurlar axtarmağa, yanlışlar axtarmağa. Bəzən eşidirəm oradan, buradan, qohumlardan, deyən ki, o düzgün deyir. Niyə qadınlarımız yaşını gizlədir sizcə? Nəyə lazım gizlətmək, nə var odur da? Nədən qorxurlar? Ay, durum gedin başqaları kimi, nə bilim nəsə, bunu dart, olursunun dart. Deyirəm, ay Allah, bu filan kəsdir. Bu niyə belə olub, ay Allah, bu niyə belə şişib buradan belə? Ay, o nədir? Təbii olsun da hər şey, təbii axı gözəlliyidir. Ofeliya xanım, əslində sizi görəndə ilk yadımıza düşən valid müəllimdir həm də. Və mənim diktor otağında o valid müəllimin hər gün 4-5 dəfə otağa girib sizinlə maraqlanması heç xatirimdən çıxmır. Bax, o illəri necə xatırlayırsınız? Deyən ki, o bir gün, bir saat yadımdan çıxır. Çıxmaz da. Çıxmır. Çünki o gözəl insanıydı ki, mən nə nəslimdə, nə qohumlarımın arasında heç yerdə ondan yox idi. Elə gözəl, mehriban, savadlı, dünya görüşü həddindən artıq çox olan bir insan idi. Bizim evdə kitab mübadiləsi gedərdi. Ofa, bunu oxudun, deyirəm, götürmüşəm, oxuyum, işimi qutarım. Yemək istəyirsən axı, yeməyi verin, sonra oxuyum. Oturdum, sonra o başqa kitab oxuyurdu, mən başqa kitab oxuyurdum. Sonra müzakirə edirdi, o mənə suallar verirdi, mən ona suallar verirdim. Bizim ailədə ancaq belə. Verilişlər, gətirirdik verilişləri, o redaktə edirdi, mən redaktə edirdim, mən öz verilişimi redaktə edirdim, o öz verilişini. Heç müdaxilə eləyirdi sizin verilişlərə? Müdaxilə də eləyirdi. Hətta bəyənmədiyi məqamlar var idi mi? Var idi, bəs nə? Bunu belə demə, bu nə cümlədir? Yox, yox, bu cümləni çıxart, əvəzində bunu deyərsən, yazırdı, qoyurdu orada ki, bunu deyərsən. O, ona uyğun gəlmir, mövzuya uyğun gəlmir. Sonra problem yaratmırdı mı cümləni dəyişmək sizdə? Bizdə o dövrdə bir belə deyək də düzən var idi. Cümləni dəyişmək olmaz. Artıq bir kəlmə söz işlətmək olmaz. Yox. Yəni bir çərçivə var idi və bizi o çərçivənin içinə sanki salmışdılar. Bəzən heç indi də həyatda bayaqları biz sizinlə bu barədə söhbət etdik. Bəzən indi də bizə həyatda o çərçivədən çıxmaq çətin olur. Çətin olur, fikirləşirik, görəsən onu belə desəm nə olar? Görəsən belə hərəkət eləsəm nə olar? O dövrdə ətrafı çox düşünürdük. Çox. Bugün də elədimi? Düşünürsünüzmü ətrafda insanlar nə deyə? Məsələn, mən o mavi işıq gecələri vardı ya, onu aparanda mən biraz kənara çıxırdım. Yəni, sərbəstliyi genişləndirirdim orada. Aha. Heç kəsdən də qorxmurdum, çəkinmirdim. Bu bayram verilişidir, mənim ürəyim necə istəyir, elə də aparmalıyam. Ona görə də bayram verilişində onlar çox da yaxın gələ bilmirdilər. Amma cümlələri necə yazmışlar, elə də verirdim. Xatırlayırsınız da, biz hətta belə deyək, avtobusdan gedib gəlməyə, ictimai nəqliyyatdan daha doğrusu istifadə etməyə icazə verilmirdi. Bir çox hallarda. Yəni, biz xüsusi maşınla gedib gəlirdik. Yəni, bir çərçivəmiz var idi. Sonra bu çətinlik yaratdı mı sizdə nəqliyyatdan istifadə edəndə? Yox, çətinlik yaradırdı. Bilirsən, cəmaatı qınamıram. Xalqımız bizim mehribandır, çox mehribandır. Biri dururdu, yeri verirdi. Ay, Ofeliya xanım, nə yaxşı sən avtobusa minmişsən. Əyləş, əyləşsən, Allah, əyləşməyəm. Yedirəm, yox, siz əyləşməsiniz, yerə rahatdır. Mən indi bir dənə gedəcəm də, o birisi astanovkada düşəcəm, o birisi dayanacaq da. Bax, belə bizim xalqımızdan yoxdur. Çox mehribandır. Çox zəhmətkeş xalqı. İndi də var mı mehribanlıq? İndi də var. İndi bir çox gəncləri qınayırlar ki, ictimai nəqliyyatda yer vermirlər özündən böyüklərə. Bilirsiniz, görünür, onlar başqa mühitdə böyüyüblər.
Hansı mühitdə böyüyüblər? Çox şey yəni aslında. Onlara tərbiyə verən yəni, sizin məsələn... Başa salmayıb ki, səndən yaşlı gələndə dur yeri ver ona. Niyə başa salmırlar, Ofeliya xanım? Məsələn, sizin övladınız... Biganəlik var biraz. Biganəlik var. Bu da mən hiss eləmişəm son zamanlarda. Çox gənclərimiz biganədir. Gənclər biganədir. Bəlkə ölümlərin sayı artıb deyədir belə biganəlik. Bəlkə insanlara ölüm adiləşib, ölüm həm də deyirlər gəncləşib. Bəlkə də. Elə gənclərimiz var, iş tapmır, amma layiqli evladdır, layiqli işçidir, savadlı oğlandır, savadlı qızdır. Bilirsiniz, hara gedirlər, qapılar bağlı. Amma qabaq elə deyirdi axı. İnstitutu bitirən gətirirdi diplomunu, göstərirdi, o bizə daxil olurdu sərbəst. Yadında da nə qədər gənclər var. Amma hər kəs də universiteti bitirə bilmirdi axı. Hər kəs də bitirə bilmirdi, özünə layiq iş tapırdı. Bəli. Ofeliya xanım, evlilikdən danışdıq, gəlin qayıdaq elə o dönəmə. Neçə il valid müəllimdən ailə həyatınız oldu? Yəni, neçə il bərabər yaşadınız? Allah rəhmət eləsin valid müəllimi də, hər kəsin sevimlisi. Yəni, bizə də çox yardımı dəyib. Biri 35-38 il bərabər yaşadınız. Bizim heç vaxtı mübahisəmiz olmayıb. Bax, elə onu qeyd eləmək istəyirdim ki, valid müəllimin son nəfəsinə qədər sizə münasibəti dəyişmədi. Yox, heç vaxt. Bax, necə qurdunuz o ailə həyatını ki, nə etdiniz ki, nəyi bacardınız ki, biz bacarmırıq, yəni gənclər bacarmırlar. Yəni, o ailəni qoruyub saxlaya bildiniz. Bilirsən, mən onu çox yoxlayırdım. Nə barədə? Aha. Belə münasibətdə. Axı, biz hələ evlənməmişdən, nişanlanmamışdan əvvəl, indi bilirsən də müsəlman qaydası ki, əvvəlcə nişanlanırsan, ürgəşirsən bir-birindən sonra toy olur. Neçə müddət nişanlı qaldınız? 2 il. Bir də, axı, siz bərabər radioda gedib gəlmişsiniz həm də, yəni nişandan öncə də tanımışsınız bir-birinizi. Tanımışıq, bəli, gəlirdi həmişə, mənim oxuyacağım mətnə baxırdı. Aha. Ofa, birdən... Düz qoya bilməzsən, ha, burada vurğular var, xaricatlar var, kino aktyorlardır, nə bilim kimlərdir. Bir dənə de görün bu familiyanı, bir dənə bu birisinin mədir, görür ki, yox, səhvdir, efir başqa şeydir, birdən çaşarsan, deyəm, sən mənim yadıma niyə salırsan çaşmağı, çaşmaram. Özdə insanın vaxtı çaşmaq deyəndə həmin yerdə gəlib çaşırdıq. Həmin yerdə ilişirdi. İtləq ulaşırdı. İlişmək bir dəfə də elə olmuşdu. Bax, nə etdiniz o bərabərlik? O münasibəti daha doğrusu qoruyub saxlamaq üçün necə bir qadın oldunuz ki, son nəfəsinə qədər sizin qayğınıza elə o cür qalırdı? Gəlirdim, misal üçün, böyük verilişdi də onun zabisinə. Ofa, çayı uzadı götürmüşəm, birdən ehtiyacın olar. Oradadır, klokda. Çay, konfet, yaşıl çay. Bunlar sevgidən irəli gəlir, hörmətdən irəli gəlir. Nədən irəli gəlir? Bilirsən, bizdə heç vaxtı mübahisə olmadı. Mübahisə nədən yaranır ümumiyyətlə ailələrdə? Mübahisə bir-birinə başa düşməməzlikdən. Mən onun bir kəlməsindən başa düşürdüm ki, ona demək istəyir. Baxın, Ofeliya xan, bugün sizin oğlunuz evlidir, qızınız ailəlidir, nəvələriniz ailəlidir bildiyim qədərilə, toyları oldu falan, xoşbəxt olsunlar. Bax, nədə örnək ola bilmişsiniz onlara? İndiki gənclərin bir çoxu ailəni qoruyub saxlaya bilmirlər. Bax, nə məsləhət verərdiniz? Ailədə necə olmaq lazımdır? Necə həyat yoldaşı olmaq lazımdır? Hər kəs bir-birini tamamlamır axı bugün. Düzdür. Yəni, bu mümkün olan bir şey. Nədə göz yummaq lazımdır? Nə? Amma mən o barədə yəqin ki, xoşbaxtım. Ya evdə o münasibəti görüb mənim uşaqlarım. Görüblər ki, hörmət var bir-birinə. Nöqsan axtarmırdıq biz bir-birimizə. Heç vaxtı. Eynən validin xasiyyətidir oğlumda. Qızımda da həmçinin elədir. Qarşılarına çıxanlar da əks olaraq bir-birlərini tamamlayırlar mı? Tamamlayırlar. Maraqlıdır. Benjamin Franklin'in bir fikrini səsləndirdim ki, deyir, ailə qurana qədər gözünü dörd açmaq lazımdır, ailə qurandan sonra yummaq lazımdır. Bugün sanki əksinə olub, qızlarımız ailə qurandan sonra gözlərini başlayırlar dörd açıb, qüsurlar axtarmağa, yanlışlar axtarmağa. Bax, buna münasibətiniz necədir, necə olmaq lazımdır? Ailə quranda nəyə fikir vermək? Yox. O, qurtalayıb çıxartmaq olmamalıdır. O, səmimiyyətdir. Səmimiyyətdən kənar bir şeydir. Sən ailə qurmuşsan ki, ömürlük onu ilə yaşayasan. Nə qızımda var o? Ay qurtalasın, deyinsin, elə şey yoxdur.
nə də kürəkənimdə var. O da hər şeyi keçir. Və yaxud da görəcək ki, mənim qızım ingilis dili müəlliməsi, çoxlu tələbələri var. Görəcək ki, o bərk məşğuldur. Bilir də vaxtın ki, bir saatda bu tələbə ilə qutaracaq, bir saatdan sonra o bir tələbə ilə. O özü gedəcək, xuraya qızdıracaq, sürən, fəalət müəllim. Eynən, eynən, elə görüb də ailədə. Eynən, düzəldir. Hə, Lalə, qutardın, yaxşı gəl, mən də artıq acımışam, gəl birgə oturaq. Bərabər oturaq. Elədilər. Oğlum da həmçinin elə. Bəs bugünkü gəncləri bəyənirsinizmi, Ofeliya xanım? Bəzən eşidirəm oradan, buradan, qohumlardan, deyirəm ki, o düzgün deyir. Nə məsləhət verərdiniz? Nəyə lazımdır ailədə qışqırmaq, özünü böyük kimi göstərmək, yəni mən ərəm, sən mənə qulaq asmalısan, o səmimiyyətdir. O ailə heç vaxtı səmimi ola bilməz. Xoşbəxt olmayacaq. Xoşbəxt olmayacaq. Onun müəyyən bir vaxtı var, bezmək vaxtı. Bezmək vaxtı gələndə ona görə də indi ayrılmaqlar çoxdur. Ailələr bir-birinin boğazından söz keçmir. Mücrü qısa metrajlı filmdə deyirsiniz, sanki öz həyatımı oynamışam. Nədir sizə bənzərliyi o filmdə? Ay, çox ağır günlər yadıma düşürdü filmə çəkiləndə. İnan ki, elə bil Gül Hüseyin Hüseynoğluna Allah rəhmət eləsin, elə bil ki, mənim həyatımı yazmışdı. Müharibə illərindən çıxan adam, atam 5 il müharibədə olub, cavan qadın, Bakıda qohumları yox, tək tənha. Bir dəfə yadıma gəlir, yazı anam, mən çay istədim. Belə duzluq elədim, çay istədim. Mama, mənə çay, mama, mənə çay. Ay, bala, çayımız yoxdur, gedim görüm kimdən taparam çay. Pul yoxdur, ər frontdadır. Bu, hardan alsın, işləmir qadın, uşağına baxır. Özü də ki, burada qohumları yox idi, onun rayondaydı onun qohumları. O qonşuya getdi, bu qonşuya getdi, bu qonşuya getdi, çay istəyirdi. Bir o çay verin ki, heç olmasa uşaq üçün dəmləyib. Tapmadı çay. Verən olmadı. Gəldi ki, ha qızım, yoxdur çay, deyim, amma yoxdur, yoxdur, üstü suyu içərə, nə olsun? İçdim o suyu. O qədər əzab çəkdi o yazıq qadın ki, mən uşağım çay istədim, ona çay verə bilmədim. Ölənə qədər onu deyirdi. Xatırlayırdı, yadına salırdı, xatırlayırdı. Ay, ofa, geçsin o günlər gəlməsin, həmişə belə deyərdi. Ay, ofa, geçsin o günlər gəlməsin. Ay, o nə illərdir mən çəkdim, qohum yox, qardaş yox, qonşu yox, kimə gedəydim, kimdən soracaqdım, mən yadam. Rayondan gəlmiş qız, burada Amidə oxuyurdu, üçüncü kursundan atam ona ki, rastlaşıb, onu qoymadı oxumağa. Amma anam heç olmasa, medsestralığı getdi, oxudu ki, heç olmasa sənətim olsun əlində. Bərk gün üçün çörək ağacıdır. Elə də oldu. Qadın kimi özünüzü xoşbəxt hesab edirsinizmi? Ümumiyyətlə, qadın kimi xoşbəxt olmuşsunuz? Mən həmişə düşünürəm. Xoşbəxt olmuşam. Həmişə. Həmişə görürsünüz də mənim üzüm gülür. Bir dəfə belə qan qaralıq salmamışam. Həmişə gülmüşəm. O, baletdən irəli gəlirdi. Çünki o sevirdi elə həyatı. Səmimi həyatı, səmimi davranışı, mehribançılığı. Bax, o zaman belə çıxır ki, bir qadını bir bəy xoşbəxt edə bilər. Nədir xoşbəxtlik? Xoşbəxtlik bir-birini başa düşmək. Xoşbəxtlik bir-birinə qayğı göstərmək. Xoşbəxtlik bir-biri üçün yanmaq. Əsas budur. Uzaqdan səni duysun ki, səni rəngin qaçıb. Niyə? Ay, ofa, heç xoşuma gəlmirsən. Gəl bir davleni ölçün. Tez götürürdü aparatı, davleni ölçürdü. Sən demə, davleni qalxıb, mən hiss eləmirəm. Baş ağrısı yox, bir şey yox. Baş ağrısı yox, bir şey yox. Yadımdadır, yadımdadır. Ölçürdü davleni, işə gətirirdi, çox vaxt aparatı. Ölçürdü, rahatlanırdı, dərmanımı da qoyurdu, gətirmişəm. Bunu da iç, yaşlı otdu gətirmişəm. Saat o dərmanları. Ofeliya xanım, 10 ildən çox müddətdir ki, Valid müəllim cismən sizi tərk edib. Bəlkə də ruhu sinəndi, bəlkə də deməyək. Hmm, bax, bu 10 ili necə yaşadınız? Çox qəmgin yaşayıram. Heç yerə həvəsim yox. Heç yerə getmək istəmirəm. Təzə bir şey alın, bilirsən də biz qiyinbaz olmuşuq axı. Heç nə almaq istəmirəm. Könlümdən də keçmir, çünki məni sevindirmir heç nə. Bir-birəcə oturam evdə,
4 dənə televizorum var. Biri yataq otağımda, biri holda. Holda da varınızdı. Hə, biri o mətbəxdə. Mətbəxdə axşamaycan yanır. Elə yemək bir qadınlıqda iş güc görəndə elə qulağım orada olur. Gözüm orada olur. Yataq otağında var. Mütləq o zaman televiziyasız, kimi, yəni yoxdur bir həyat. Yox, yox, yoxdur televiziyasız. Radion da var, radioda qulaq asıram, o da xoldadır, pişiklərimin yanında. Pişikləriniz var? Pişiklərim də var, iki dənə. İki dənə, biri balacadır, biri böyükdür. Elə ki, görürlər, otururam xolda, xoşları gəlir o kuşetkadan. Gəlir, oturur biri ya sağımda, biri solunda. O böyükə tez düşür aşağı, gözünü dirir, gözümə ki, mənim əhval-ı ruhiyyəm necədir. Zamirə, sən inanmazsan. Şəhidləri mən dözmürdüm axı. Mən o vaxtlar çox ağlayırdım şəhidlərə görə. Dəhşət, o böyük pişiyimdə gəlirdi, dinməz, söyləməz mənə baxırdı. Deyirəm, Mayka, heç nə yoxdur, heç nə yoxdur. Mama yaxşıdır, pis deyirəm, yaxşıyam. Tez quyruğunu buluyurdu, gedirdi. Elə bir insandır, məni başa düşür. Hər gün, hər saat əskərlərim üçün, qazilərim üçün ağlayırdım. O qədər ağlayırdım, o da ağlayırdım. Bir dəfə prezidentimiz meçidə ayaq yalın getmişdi, qış idi, ziyarət elədi meçidi, dağılmış meçidi. O qədər ağladım, o qədər ağladım. Özdə qorxuram, deyirəm, ayaqqabını giyin, ayaqqabını giyin, soyuq olar, ayaq yalın girmə meçidə, torpaqdır, soyuqdur. Və elə anlarım ancaq televizorla, radiyonla günüm belə keçir validdən sonra. Bir ara yadınızdadır da, xatırlayırsınız, evlilik proqramları var idi. Ofeliya xanım, bir çox kanallarda bu proqramlar gedirdi və 60 yaşın üstündə qadınlar gəlirdilər evlənməyə, ailə həyatı qurumağa gəlirdilər də. Yəni, nəvələrə, övladlarına, özlərinə həsr edəcəkləri halda sanki dediklərinə görə də qulaq yoldaşı axtarırlarmış kimi, yəni həmin verilişlərə müraciət edirdilər. Bax, buna münasibətiniz nədir? Xoşum gəlmir. Heç xoşum gəlmir. 60 yaşında, 50 yaşında tanımadığım bir adam, aha, bax, elə ona gətirmək. Xasiyyətini bilmədiyim bir adam. Gidəndən sonra da vuruşacaqlar da. Bir-birlərini tanımırlar, gənclər bir yerdə yaşaya bilmir, o ki, qalsın o yaşda, kaprizlərlə dolu insanlar. Əsəb, bütün əsəblə yaşayıb, tək qalıb əsəblə yaşayıb. İndi gəlib ki, ailə qururam, evlənirəm. Mən sevmirəm. Evlilik müqəddəs şeydir. Evlilik ona görədir ki, ömürlük oyla yaşayasan, o sənə xidmət eləsin, sən ona xidmət eləyəsən, yeməyin bir yerdə, içməyin bir yerdə. O nədir 5 dəqiqənin içində? O necə həyat ola bilər? Mənim inamım yoxdur elə həyata. Bugün sizin üçün ən dəyərli olan nədir? Sakit həyat, qulağın piş eşitməsin, şəhid sözü eşitməsin. Mənim üçün bu da həyat, hamı sağlam olsunlar. Əminəmanlı olsun, nigaran qalmayın. Düşündüm, həm də deyəcəksiniz ki, zaman dəyərlidir sizin üçün. Zaman çox dəyərlidir, çox. 20 yaşında Ofeliya Sənani, 40 yaşında Ofeliya Sənani, 60 yaşında və bugün Ofeliya Sənani. Nə dəyişdi? 81 yaşında. Onu mən demədim. Yox, düzünü demək lazımdır. Niyə qadınlarımız yaşını gizlədir sizcə? Nəyə lazımdır gizlətmək? Nə var odur da? Niyə gizlədirlər? Nədən qorxurlar? Bilmirəm ki, yəqin bir kompleksdir. Tənqidə. Kim tənqid edir eləsin də? Nəyi tənqid eləyəcək? Yox, deyəcək ki, belədir, qocalıb, nə bilim, yaxşı görsənmir. Doğru nə olsun, həyatdır da. Niyə çox da gözəl görsənmirsiniz? Mən sizinlə o gün, bir neçə gün bundan qabaq telefonla danışanda siz mənə dediniz ki, 81 yaşım var, deyirəm ki, Ofeliya xanım, Allah ömür versin sizə, deyirsiniz, amma heç bu yaşı vermirlər mənə. Hə. Yəni, özünüz bilirsiniz axı, yox, necə görünürsün? Soruşsa, ay Ofeliya xanım, necəsiniz? Küçədə saxlayırlar məni. Hmm. Ən çox da qadınlar. Hətta o günləri bir yaşlı kişi var idi. Gördüm, belə deyir, ah, Ofeliya xanım, deyirəm, bəli. O dəqiqə cavab verirəm də, insanda, bu ünsiyyət istəyir. Deyirəm, bəli, ay Ofeliya, nə xoşbaxt gündür mən sizi gördüm həyatda.
Neçə illərdir elə istəyirəm ki, sizi həyatda görəm, amma bu günləri də gördüm. Nə xoşbaxt gündür bu günləri, deyirəm, çox sağ olun. Elə Allah həmişə xoşbaxt eləsin sizi. Yaşınızdan söhbət düşdü və sizə sual ünvanladım ki, bu illərdə 20 yaş, 40 yaş, 60 yaş, 81 yaş nələr dəyişdi? Nə dəyişdi? Yəni, Ofeliya xanım necə dəyişdi? Gənclikdə nəyin qədrini bilmirdik? Amma bu yaşda artıq onun da qədrini bilməyə başlayırıq ki, filan vaxtı yanlış etmişəm. Kaş ki, belə edərdim. Yox. Olmuyor? Yox. Yanlış heç nə olmuyor. İnandırım sən ki, indi də mən heləyəm. Özümə tələbkar, hər şeyə münasibətimi bildirirəm. Belə də insanım da yaşayıram da. Ay, durum gedim başqaları kimi, nə bilim nəsə, bunu dart, o birisini dart. Deyirəm, ay Allah, bu filan kəsdi, bu niyə belə olub, ay Allah, bu niyə belə şişib burdan belə? Ay, o nədir? Təbii olsun da hər şey, təbii axı gözəlliyidir. Niyə elə eləyirlər bu bizim xanımlarımız? Bəs daxilən dəyişmək. Özü cavan, cavanlar. Bəli, daxilən dəyişmək bəs, daxilən. Daxilən də elə bir də görür ki, uşaq oluram. Bu yaşda. Bu yaşda uşaq oluram. İnanırsan. Bəs kim o zaman sizi, sizin qayğınıza? Məsələn, nəticəm bizə gələndə oyunla oynayıram, xoşlayıram oyunla. Neçə nəticəniz var? İki nəvəm gedib, ailə qurub, hərəsində iki qızı var. Maşallah, Allah saxlasın. Nəticəm yəni. Maşallah, böyüyüblər. Oğlumun ki, gec oldu uşağı. Hə, bilirəm. 11-ci sinifdədir. Maşallah. Hə, maşallah. O da, inandırım ki, Zamirə, ömrü boyu orta məktəbdə oxuyanda deyirdi ki, mən xaricdə oxuyacam. Oğlumun oğlu. Oğlunuzun oğlu. Hə, mən xaricdə oxuyacam. Mən burada oxumayacam. Mən sevirəm xaricdə oxuyum, güclü savad öyrəyəm. Ondan sonra gəlib burada işləyəm. Sizin oğlunuz da xaricdə oxumuşdu, yoxsa burada oxumuşdu? Maskvada. Maskv deyirəm, yəni Bakıda oxumamışdı. Bakıda oxumadı. Çünki elə xatırlayıram. Maskvada oxudu, elə yeməkləri sumkalara doldururdum, daşıyırdım onu iki daş arasında. Və yaxud da ki, özüm çatdırmayanda tanış provadiklərə kim gedirsə, kim gedirsə ona xahiş edeyim, aparım. Tələsik evlənmək nəyə lazımdır ki? İndi cavanlarda var ya o. Mən xoşum gəldi, evləndim. Gözəllik insanın içidir. O vırır bayra, mütləq. Özün də bilmirsən ki, nə vaxt xəstələndin. Çünki o içini yiyir. Niyə onda var, məndə yoxdur? Məndə də olmalıdır. Çalışır ki, bunda da olsun, alınmır. Düşür xəstəliyə. Nəyim var? Deyin Allahım, min şükür. Xəbərdən çox aparıcıya baxırsan. Aparıcı bir çiğini açıq, bir çiğini bağlı. Gəlir, oturur sənə qabağında. Heç fikirləşmirlər ya onu. Və yaxud da giyinir buradan, qısa, tamam. Dayanır ayaq üstə sənlə ünsiyyətli olur. Olmaz. Xəyanət nədir? Xəyanət də bir şeydir. Mən sevmirəm xəyanət. O sevən yoxdur. Yox. Heç kim sevmir. Hə, həqiqətən pis şeydir. Bir mahnı var ya, gedər ay qız, bu gözəllik sənə də qalmaz. Qurban olum Allaha. Nə olacaq? Nə deyəcək, o da olacaq. O nə yazıb, o da olmalı. Ofeliya xanım, bir bəylə ailə quranda nəyə önəm verməlidir bizim xanımlar? Bir-birini başa düşsünlər. Sabahları gedəndə sözləri şəp gəlməsin. Avala, evlənəndə bir-birinizi yoxlayın, görün sözünüzü keçirir bir-birinin boğazından. Ondan sonra evlənin. Tələsik evlənmək nəyə lazımdır ki? İndi cavanlarda var ya o. Hə, xoşum gəldi, evləndim. Olmaz. Deyirsiniz ki, çox səbirliyəm, hər şeyə dözürdüm, evsizliyə də, kasıbçılığa da. Yəni, o vaxtın qadınları sanki dözümlü olurdular. Bəs bugünkü qızlarımız niyə? Hətta gözəl ev eşiyidə yaşayırlar, yenə də narazıdırlar. Səbəb nədir? O narazçılığın səbəbi nədir? Yəni, yadımdadır da, çünki insanlar birin yoxdur. Tapırdı, birin tapmırdı. Hə, sevgi amma yoxdur. Bugün, maşallah... Bəs mən ailə quranda, mamam gəldi, elə uzaqdan baxdı, ağladı, hönkürtü çaldı. Ay qızım, sən bu cürə evdən... Necə gedib yaşayacaqsan o içəri şəhərdə? Valid gələrdə içəri şəhərdə yaşayırdı. Su yox, krant aşağıda. Dəsmalı al əlinə, aşağıda get əl üzü yu, çıx yuxarı. Pləkənlər də bu enliyində. İnandırım sən ki, ayağımı belə qoyurdum ki, yıxılmayayım. Amma ən xoşbaxt adam idim. Heç nə gözümə görsənmirdi. Axı, onu da çox istəyirdim ki, studiya, dublyajlar, sonra zapislər, bədii verilişlər.
Hər yerə də çatdırırdım. Gecə də yeməklərimi bişirirdim, qoyurdum ki, ailədir. Narazılıq olmasın. Bəli. Hətta valideyn axı dostları çox idi. Qonaq gələnlər də var idi. Qonaq gələnlər də vardı o uyutsuz bir evə. Onlar üçün də ayrıca qazanda bişirirdim, əvvəlcədən qoyurdum ki, birdən mən evdə olmaram, qəfildən gələrlər. Yemək olsun. Yemək olsun da kişi xeyla vardı. Baxın, o, bərabər olan dövrdən danışırsınız ki, insanlar necə də bir-birinə ünsiyyət, mehriban ünsiyyət var idi, gəl-get var idi. İndi bir-birinin evinə zəngsiz getmirlər. Artıq bu başqa bir mövzudur. Təklik və tənhalıq. Ümumiyyətlə, eyni anlam daşıyırmı? Bugün tək yaşayırsınız. Tənhasız mı həm də? Niyə o qədər mən hiss eləmirəm tənhalığı? Çünki zənglər olur, uşaqlarla danışıram, qohumlarla danışıram. Hərdən deyinirəm ki, bu nədir, bu qrip hardan gəldi, çüşdü bizə. Sən orada telefonla danış, mən burada telefonla danış, ya mobilinlə danışırıq, bir-birimizi görürük. Çox pis həyatdır bu. Mən darıxıram. Ünsiyyətsiz həyatdır. Siz ünsiyyəti sevən adam? Mən ünsiyyəti ömrüm boyu sevmişəm. Darıxmışam həmişə. Çünki həmişə valideyn dostları gəlib. Yemək, içmək, şənlik. O cürə həyatı görən insan... Bax, hər zaman artıq veriliş boyu neçə dəfə dediniz ki, valid müəllimin dostları gəlib. Bəs sizin rəfiqələriniz gəlməyib mi sizə? Gəlirdilər. Niyə gəlmirdilər? Radioda məhəbbət vardı ya. Bəli, tanıyıram. Neçə dəfə onu saxlamışam. Qarlı günlərdə bizə bəli. Getmişik. Bizdə qalırdı, buraxmırdı onu ki, gedərsən, yolda sürüşərsən, yıxılarsan. O da məni qoruyub, aşağı düşəndə baxsavetdən mənim yanımca gedir, maxa səni buraxmıram, qal bizdə. Ofeliya xanım, bugün nə qorxudur sizi? Ümumiyyətlə, qorxu hissi nədir? Nəyə qorxunuz var? Amma qorxum yoxdur, amma darıxdırıcı həyatdır, çox. Nəyə inanırsınız? Allaha, taliyyə. Amma qorxacaq deyirəm. Heç nədən qorxmursunuz? Heç nədən qorxmursunuz? Gözəllik. Heç qorxacaq deyirəm, heç. Qurban olum Allaha. Nə olacaq? Nə deyəcək, o da olacaq da. O nə yazıb, o da olmalıdır. Gözəllik nədir? Bir mahnı var ya, gedər ay qız, bu gözəllik sənə də qalmaz. Nədir gözəllik? Gözəllik daxili aləmin gözəlliyidir. O vurur, özə çıxır. Mən nə onu deyərdim. Gözəllik insanın xoşbəxt həyatıdır. Gözəllik insanın içidir. O vurur bayra, mütləq özünü göstərir. Xarici gözəl olub daxili çirkin olanlar da var axı. Var. Aldanırıq axı var. O xarici gözəlliyə. İndi süni gözəlliklər çıxıb. Sən ondan danış. O niyə lazım o süni gözəllik? Yanaq, nə bilim nə. İnsan qüsurunu kompleksi varsa, o kompleksindən azad olursa, bu pisdir mi ümumiyyətlə? Yox, pis deyir, amma aşırı dərəcəsi olanlar da var. Onlar da deyir, filan kəs elədi, mən niyə eləməyim? Hə, bax, bu məqama gəlib çataq. Filan kəs elədi, mən eləməyim. Niyə biz... Düzgün deyir də o. O düzgün deyir. Düzgün ifadə deyir. Niyə biz başqasına baxıb yaşamağı sevirik? Yəni, onda var, məndə də olsun. O edir, mən deydim. Qonşudan qalmayım geri. Hə, niyə? Yox, pis şeydir o. Çox pis şeydir. Pəki, sənin imkanı olmayacaq. Onun kimi eləməyə, onun kimi yaşamağa, onda sənə dərd basır, irah olsun. Xəstələnirsən, özün də bilmirsən ki, nə vaxt xəstələndin. Çünki o içini yiyir. Niyə onda var, məndə yoxdur? Məndə də olmalıdır. Çalışır ki, bunda da olsun, alınmır. Düşür xəstəliyə. Sifət qocalır, özü qocalır. Nəyim var? Min şükür. İnsana qalan nədir bu həyatda? İnsana qalan ancaq sağlamlıq, mehribanlıq, gözəl həyat. Mehribanlıq olandan sonra gözəl həyat olacaq da. Öz-özünə gəlir o, mehribanlıq olanda gözəl həyat. İçin rahat olur, daxili aləmin rahat, ürəyin rahat, sıxılmırsan. Ofeliya xan, bir hadisə baş verəndə ümumiyyətlə deyirik ki, qisməti beləymiş. Yəni, bu bir təsəllidirmi ümumiyyətlə? Olub mu sizin həyatınızda ki, nəsə bir hadisə baş verib, barışırsınız ki, qisməti belə imiş də? Yox, qismətlə ayaqlaşmaq lazımdır. İnanırsınız şansa, qismətə, alınyasına? Qismət olur, olur. O qismət olur. Səndən heç gözləmədiyin bir halda o qismət gəlirsə, əldə çatır. Ondan razılaşmaq lazımdır.
Bax, bayaqları qeyd elədiniz ki, heç vaxt əsəbi olmamışam, hər zaman gülər üzəm, pozitivəm. Həmişə. Hə, nədir bunun səbəbi? Nədə görürsüz səbəbi? Çünki... Yəni, niyə bir çoxları ola bilmirlər gülərüz? Yəni, yolda gedirik, hər kəs qaşqabağlıdır, hər kəs sanki salam verməyə belə, hətta bəlkə də salam kəlamlı insandır. Sadəcə olaraq, o qədər bəlkə beynində fikirlər var ki, heç görmür səni keçir yanından. Yəni, bu anlar da var, amma fərqli məqamlar da. Misal üçün, deyirsən ki, görmür səni, yaxın adamdır, tanışdır. Öz əhval-ruhiyyəsi pis olduğuna görə səni də görmür. Bəli. Amma o səni görsə, o pis əhval-ruhiyyə uçub gedər. Deməli, qapanmaq lazım deyil də? Qapanmaq lazımdır, heç vaxt. Mən bilirəm ki, sizin qızınız da uzun illərdir, yəni əzab çəkir xəstəlikdən. Hə. Yəni, valid müəllim hətta onun xəstəliyi, dözmədi. O əməliyyat zamanı dözməyib, yatağa düşdü və o, yatağa düşən elə qalxa bilmədi, yəni belə deyək. Necə keçirdiniz? Yəni, bu yaşda və qızınızın da artıq nəvələri var da və qızınızın o xəstəliyini bilib, necə atlatdınız bu dönəmi? Mən çox sakit keçirdim. Valid düşdü yoran döşəyə, dedim, valid belə olmaz. Allaha xoş getməz, dözümlü ol. Sən Allahla ol, kömək istə ondan, yoran döşəyə salma özünü. O uşaq səni də görüb, sənə görə fikir edəcək, düşəcək yorun düşəcək. Yazığın gəlmir o uşağa. Axı, onun dözümü olmaya da bilər. İkisi qoşa yatırdı evdə. Mən ikisinə qulluq eləyirdim. Hipertonik adam, mən bunlara qulluq eləyirdim. Sakitcəsinə, deyinmədən, qonaqları qəbul eləyirdim. Sakitcəsinə, axşamacan ayaq üstə. Elə bil ki, məndə heç bu davleyin zadı yoxdur. Özümü elə əlavə. Harada yaranır insanda bu səbir? Daxili aləmdən. Səbirli olmaq lazımdır. Ona görə Quranda da var, hər yerdə var. Səbir, səbir böyük səbir. Dərmandır. Böyük dərmandır. Heç bir dərman sənə kömək eləməz. Sənin daxili aləmin səbirli olmasa, sənə dərman da kömək eləyə bilməz. Sənin öz daxili aləmin kömək eləməlidir. Ofeliya xanım, radio sizdən 15 yaş böyüydü. Azərbaycan radiosu. Televiziyada 15 yaş kiçiydi. Yəni, siz elə bil ikisinin mərkəzində dayanmışsınız. Və ən böyük sevginiz məncə elə radiodur. Çünki hər şey radiodan başlayıb, həyatınız radiodan başlayıb, valid müəllimlə tanışlığınız radiodan başlayıb. Demək olar ki, bəlkə də xoşbəxtliyiniz elə radiodan başlayıb. Amma sonra televiziyayla davam eləyib. Radio indi də mənim üçün doğma yerdir. Mən oranı unutmuram, heç vaxt. Çox sevmişəm. Həddindən artıq çox sevmişəm. Mən elə gəlirdi ki, radioda insan daha çox ünsiyyətdə olur insanlarla. Nəinki televiziya. Həqiqətən. Maraqlıdır. Çünki radio səni eşidir, üzüyü görmür. Belə çıxır ki, televiziyada fikirlər yayınır. Bəli, fikirlər yayınır. O zaman gözlə fikir verirsən, nə bilim, sifətə fikir verirsən. Yox, artıq kamera qabağına gələndə fikir yayınmamalıdır. Sən onunla danışırsan. İçində nə var, o balaca siqnala verirsən. Mən bilirsiniz nəyi deyirəm? Tamaşaçıdan danışıram. Tamaşaçı, biz o vaxtı xəbər aparanda yadınızdadır da, bizə deyirlər ki, uzun sırğa olmaz taxmaq. Hə, olmaz. Üzük olmaz taxmaq. Saat olmaz taxmaq. Biz xəbər aparıcıları ümumiyyətlə heç bir zinət əşyalarından demək olar ki, bir balaca sırğa taxırdıq, görünməyən sırğa. Üzük filan istifadə etmirdik. Kim ailəli idisə, uzağı nişan üzüyü olardı. İcazə vermirdilər. Çünki deyirdilər ki, fikri yayındırır. Yayındırır, düz deyir. Amma bugün sanki tam əksi olub. Tamam, başqa cürədə. Yəni, xəbərdən çox aparıcıya baxırsan. Aparıcı bir çiyini açıq, bir çiyini bağlı, gəlir oturur zəyən qabağında və o, heç fikirləşmirlər onu. Mən mətəl qalmışam. Heç belə şeylərə baxmırlar. Və yaxud da giyinir buradan, qısa, tamam. Deyanır, ayaq üstə səninlə ünsiyyətdə olur. Olmaz. Tamaşaçının fikri yayınır. Onu eşidirsən, amma fikriyi o qədər ora verirsən ki, artıq onu eşitmirsən. Nə dediyini fərqində deyilsən. Ötürürsən. Olmaz. Televiziya aparıcısı mütləq belə şeylərə baxmalıdır.
Və niyə bizi o vaxt qoymurdular belə açıq? Yox, biz kim? Ay, sarıfandan çıxsın. O nədir? Elə şey olar. Əsasən də xəbər aparıcılarından gedir söhbət. Xəbər aparıcıları yayın günündə pençəyidə, uzun pençəyidə çıxırdıq efirə. Yəni, çıxırdıq. Elə də lazımdır. Özü də kondisionerimiz də... Kondisioner də yox idi. Çıxırdıq su içində. Ofeli xanım, qayıtdıq 96-cı illərə. Yəni, mən 96-cı ilə qayıtdım. Mənim televiziyaya gələndə 19 yaşım var idi. Yəni, həmin illər... Yox, 96-dan mən xəbər oxumurdum artıq. Hə, biz gələndə suflora keçirdik. Hə. Daha doğrusu suflora keçdik. Ona görə artıq siz belə deyə, verilişlər aparırdınız. Xəbərlərə biz gəldik. Siz gəldiniz. Amma siz də belə deyək də, bizə dayaq oldunuz. Mən müəllimim Roza xanım idi, amma yəni sizlərdən də hər kəsdən nəsə öyrəndik. Nəzarət var idi. Üçün, sən xarici adlara düz vurmasaydın, biz onu sənə mütləq deməliydik ki, ikinci dəfə o səhv təkrar olmasın. Mütləq. Bizim bir kitabımız da var idi, otağımızda vərəqləyirdik. O da var idi. Familiyaları düz deməyə, amma indi... Rus familiyalarını dəhşət halda deyirlər. Məkan adlarını da məkan çox adları, yanlış deyirlər. Rus bəli. Adları, xarici adlar, heç birinin vurğusunu düzgün demirlər. Olmaz ey belə. Mən hərdən fikirləşirəm ki, hətta kitab dükanlarına baxıram ey, ki, Slavar Udarı enzə tapsam, aparıb verəsiz. Aparıb bağışlayacağım olaraq ki, bunlara baxın. Çünki o günləri dəhşətə gəldi. Bugün ən böyük arzunuz nədir? Ən böyük arzum sakitlik, əminamanlıq. Hər kəsin evladı öz anasının gözünün qabağında böyüsün, sağlam olsun. Ananın ən xoşbəxtliyi balasının sağlam olmasıdır. Bayaqlar dediniz ki, Allaha inanırsınız. İnanıram. Cənnət və cəhənnəmə inanırsınız. İnanıram. Çünki mən özüm namaz qılıram. Allah qəbul eləsin. Özdə necə? Mənə gəl danışmağa axtiyarım var. Mən bir dəfə... Valid onda xəstə idi. Yatdım, yuxu gördüm. Bu sağ çiynimdə 3 nəfər oturdu gənc. Biri qız, 2 oğlan sağ çiynimdə. Yorğun döşəkdə dördüm. Kresla oturmuşam, o qədər yorğunudum ki, oturan yerdə yuxuya getdim. Və bu 3 nəfər mənə qayıtdı ki, xanım, niyə namaz qılmırsınız? Dedim, valla, mən bir dəfə Məşəddən gəlirdim. Mənə yazdılar namazın bütün sözlərini. Yuxuda deyirsiniz bunlara. Yuxuda deyirəm bunlara. Əməlli başlı yazdım, yol boyu əzbəri bilmədi. Sonra gəldim evdə başladım əzbərimə istədim. Hətta hirsimdən də ağladım ki, mən bunu niyə əzbəriyə bilmirəm. Bu 3 nəfər cavan dedi ki, qorxma xanım, indi biz sənə elə eləyəcək ki, o ömründə sənin yadından çıxmayacaq. Bax, buradan... Bura qədər. Buradan da bura qədər yazacaq. O sənin yadından çıxmayacaq. Birinci rükət, ikinci rükət, hamısını. Nə var namazda? Hamısını yazacaq. Dedi, yazdılar güyə, dedilər, yazdılar. Deməli, buradan belə, bura qədər, buradan da bura qədər. Ayıldım, bir hönkürdü gəldi mənə, bir ağladım. Valid yazıqda uzanmışdı. Ay, ofa, nə oldu sənə? Yuxu gördün. Deyirəm, valid, dəhşət yuxu gördüm. Deyir, nədir, gəl danış mənə. Gəldim onun qravatın ayağının altına, belə dayandım. Dedim ki, 3 nəfər cavan burada oturmuşdu. Dedim, niyə namaz qılmışdı? Dedim, yadımda qalmır. Məşəddən gələndə 2 səhifə yazmışdım. O 2 səhifəni əzbəriyə bilmədim. Bunlar mənə yazdılar. Deyirlər ki, özümüz yazacaq sənin beynini. Buradan, deyirəm, yazdılar, bura qədər, buradan da bura qədər. Yazdılar. Valid qayıtıyor, bundan böyük xoşbəxtliyi olar Ayufa. Sən üçün Ərəbistandan gətirmişlər möhür, canamaz, varın da hər şeyin. Gəl səhər səni altında dur quzum, sınaqdan keçir özü. Dedim, yaxşı, səhər altında dur quzdu valid məni, götürdüm möhürümü, canamazı, qoydum qabağıma. Elə bil ki, buradan bura kinici yazmışdılar, o yazan, bu yazan. Bir saat, bir gün də yadından çıxmır o sözlər. Yazılandan sonra dedim namazıma, o namaz qılan yiyəcəndə qalıram, qurban olmalı. 10 ildən artıqdır. 10 ildən artıq. Günah nədir? Günah lazım olmayan işləri görməkdir. Bax, məhərrəmlikdə deyirlər ki, içki içmək olmaz da.
bizim bəzi kişilərimiz içir, olmaz. Mən indi dindarlar kimi danışıram. Yox. Amma olmaz, həqiqətən olmaz. Ancaq olardı mı günah? Başqa günahlar olmur mu? Başqa günahlar da eləmək olmaz. İnsan özü bilməlidir ki, bu günahdır. Bəzən bilmirik, axı, nə isə edirik, fərqində olmuruq etdiyimiz günahın. Elə ki, bir çətin ana düşürsən, onda artıq başa düşürsən ki, bu günahmış. Niyə? Onu insan özü dərrakəsində. Niyə çətin ana düşəndə biz Allahı səsləyirik, amma xoşbəxt olanda, hər şey yaxşı olanda heç Allahı xatırlamırıq? Yox, həmişə xatırlamaq lazımdır. Bizim hər addımımız, hər açılan səhərimiz. Hər açılan səhərimiz, çay içirik. O da hər şey nəzarətdədir bizdə. Xəyanət nədir? Xəyanət də bir şeydir. Mən sevmirəm xəyanəti. Onu sevən yoxdur. Yox. Heç kim sevmir. Həqiqətən pis şeydir. Çox pis şeydir. Xəyanət olmaz. Niyə bəylərimiz sevdikləri xanıma xəyanət edir? Ailə qurduqları qadına. Yəqin Allah onlar üçün günah saymır. Bəlkə günah sayır? Günah sayır, o başa düşmür. Başa düşəndə nə olur? Başa düşəndə... Ailə dağla da bilir. Daşdan daşa deyəndə ayrılır ki, mən niyə belə elədim. Ayrılır, əzab çəkir, gün görmür. Bəzən o gün görməməkdən də xəyanət eləyirlər, o söz-söhbət evdə qadının. Bəlkə də qadın deyin, gənzad olur belə, tələbkar olur. Baxmır ki, ərinin imkanı yoxdur, amma ondan tələb eləyir. Ailə quranda biləsən ki, kimliklə ailə qurursan. Ofeliya xanım, hər kəsə verdiyim bir sualdır. Bir bəyə necə qadın lazımdır? Gözəl yoxsa ağıllı? Ağıllı. Niyə bəs gözələ baxırlar? Bu ağıl onsuz da onu gözəlləşdirir. Amma o gözələ baxırlar. İlk görəndə bilmirlər, o gözəlin ağlı var ya, yoxdur. Ona görə də əzab çəkirlər. Boşanmalar indi çoxalıb. Bəs neynəsin bəylərimiz? Bəylərimiz ağıllı olsunlar. Düşünsünlər. 100 düşünsünlər, bir iş görsünlər. Verilişin çəkilişinə yaratdığı şəraitə görə Halikarnas balıqçısı restoranına təşəkkür edirik. Dalğalarda gizlənən ləzzət xəzinəsi. Halikarnas balıqçısı Xəzərin hüzur dolu dalğalarının sahilində özünə məxsus ləzzət macərasına sizi dəvət edir. Təzə balıq və müxtəlif növ dəniz məhsullarının ustalıqla hazırlandığı bu məkanda xoş anlar yaşayacağınız ziyafət sizi gözləyir. Kollektivimizin peşəkar xidməti və dəniz mənzərəsi ruhunuzu oxşayacaq. Kulinarlarımızın dadlı və keyfiyyətli məhsulları harmoniya eləyib, ənənəvi və modern ləzzətləri bir araya gətirdiyi təmlarınız sizi valeh eləyəcək. Halikarnas balıqçısı restoranı sadəcə bir yemək məkanı deyil, eyni zamanda unudulmaz anların yaşandığı doğma məkandır. Əgər siz də təbiətin və ləzzətin qüsursuz bərabərliyinə şahidlik eləmək istəyirsinizsə, Halikarnas balıqçısının qapıları üzünüzə hər zaman açıqdır. Halikarnas balıqçısı.